Salam değerli izleyiciler, her birinizin, her vaxtınız xeyir, her birinizin xoş gördük. Deməli biz bugünləri Ağsuyun Bozavan kəndində, bax belə 40 baş burada var, heyvanımızı satdıq. Deməli 160-dan 250-yə qədər 7 manat 50 qəpik. Diri çəkiləri 40 baş heyvandır, qəşək. İçində bir 5-10 dənə, 5 dənə zəf böyük çəkilər var, qalan hamısı xırda. Ürəyin istəyən heyvanlardır. İndi keçib dişiləri də var. Onları da çəkəcəyik. Baxın. Əlaqə nömrəsi səhifədə olacaq. Ağsu rayonu Bozavan kəndi. Maşallah olsun. Danalar süper. Yəni gəlin, ürəyiniz hansını istəyir seçin. Bunlar da dişilərdir. Angus da var içində. 7 manat. Diri çəkiləri qapandan 7 manat. Sonra 280-dən 300 kiloluğa qədər bordaqlar var, yəni bordağa gedən danalar. Onlar da 7 manatdan, onlar da çəkəcək. Bax bunlar, bax bura qədər dişilərdir, bax bu gördüyünüz yerdə. Bunlar erkəkdir. Bax bunlar da 280-dən 300 kiloya qədərdir. Haradasa 20 dənə. Qiymətləri də bax bunların 7 manatdır. Bordağa 2 ay baxın bu heyvana. 2 aydan sonra promo kəsimə. Yəni bunlar tam startda olan heyvanlardır. Baxın. Bax bunlar 7 manatdır. Diri. Qoyasan ac qarına çıxardıb qapana götürüb gedəyirsiniz. Tam startda olan maldır. Yəni böyük malları yəni aparın qəşəb. Bağlayın olsun dumbal kimi. Bunlar da acqarına 7 manatdan.